Kimlər, yəni heç bir həzm şikayəti olmayan şəxslər ildə bir dəfə qastomatoloq müayinəsindən keçməlidir. Bu mövzuya toxunmaq istəyirəm. Bunlar kimlərdir? Mütləq şəkildə kardioloji müalicə alanlar və yaxud da kardioloji stent taxılmadır, digər hər hansı bir müayinədən keçmiş, yəni əməliyyatdan keçmiş şəxslər, mütəmadi qandırıldıcı içən şəxslər mütləq qastomatoloq müayinəsində olmalıdır. Bundan başqa təzyiq, şəkər problemi olub, yəni hər dəfəsində daimi olaraq dərman içən şəxslər yaxşı olar ki, hər zaman mütəmadi yadlarında olsun ki, mütləq bir qastomatoloq müayinəsində olmalıdır. Niyə görə? Nəzərə alsaq ki, bütün dərman preparatlarının rezervuarı mədəmizdir və bütün soyulma proseslərimiz də bağırsaqlarımızda gedir. Ona görə onlarda yaranan hər hansı bir problem bizim digər problemlərimizi ya qloballaşdıracaq, ya da müalicəmizi çətinləşdirəcək.